Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Moskvada dünən keçirilən Azərbaycan, Rusiya və Ermənistan Xarici İşlər Nazirlərinin görüşündə müzakirə mövzusu olan ən mühüm məqamlardan biri də Azərbaycanlıların öz yurd yuvalarına qayıtması ilə bağlı olub. Axaras xəbər verir ki, bunun Azərbaycan tərəfindən xüsusi israrla irəli sürüldüyünü Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun çıxışından təxmin etmək mümkündür. Sergey Lavrov açıqlamasında bildirir, Azərbaycan tərəfi öz ərazisində yaşayan şəxslərlə münasibətdə qarşılıqlı əsasda eyni zəmanətləri verməyə hazırdır. Ermənilər Ermənistan Respublikasında yaşayan bütün vətəndaşlara konversiyaların tətbiqi ilə bağlı eyni şeyi etməyə hazırdır. Belə görünür ki, Azərbaycan Qarabağ iqtisadi zonasının bir hissəsində məskunlaşmış ermənilərə Azərbaycanın digər vətəndaşları kimi eyni hüquqları verməyə hazırdır. Ancaq buna qarşılıqlı əsas tələb edir. Yəni Ermənistanın da öz ərazisində Azərbaycanlara eyni hüquqları, yaşam və vətəndaşlıq hüququnu verməsini istəyir. Lavrovun sözlərinə görə İrəvan da Ermənistan Respublikasında yaşayan vətəndaşlara bütün konversiyaların tətbiqi ilə bağlı eyni şeyi etməyə hazırdır. Beləliklə, ermənilərin Qarabağda tam hüquqlu vətəndaş kimi yaşaması müqabilində qarşılıqlı olaraq Ermənistanın da 1988-ci ildə qovulan Azərbaycanlıları qəbul etməsi və tam hüquqlu vətəndaş kimi haqlarını təmin etməyi öhdəsinə götürməsi danışıqların əsas müzakirə mövzusudur və bu istiqamətdə artıq razılaşma da var. Köçürülmə vaxtı Azərbaycanlıların təhlükəsizliyi necə təmin ediləcək? Ərmənistanda da sülh məramlı yerləşdiriləcəkmi və bu hansı qüvvə olacaq? Görünür Lavrovun asan deyil açıqlamasının səbəbi də budur. Lavrova görüş öncəsi Qarabağla bağlı xəbərdarlıq edildi. Azərbaycan, Rusiya və Ermənistan Xarici İşlər Nazirlərinin rəhbərləri arasında üçtərəfli danışıqlar başlamazdan əvvəl Rusiya Xarici İşlər Nazirinin başçısı Sergey Lavrova bildiriblər ki, Azərbaycanın keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti ifadəsi xoşuna gəlməyə bilər. Türkistan az xəbər verir ki, bu barədə Telegram kanallarında görüşdən əvvəl çəkilən video görüntülər yayılıb. Lavrov xəbərdarlığı nəzərə alaraq çıxışında Dağlıq Qarabağ ifadəsindən istifadə etməyib. Ermənistan tərəfdə təxribat planlaşdırılır, DSQ xəbərdarlıq etdi. Əldə edilmiş məlumatlara əsasən, Laçın dövlət sərhədindən buraxılış məntəqəsinin qarşı tərəfdən olan girişində iyulun 26-sında Ermənistan tərəfindən müxtəlif nəqliyyat vasitələrinin toplanmasını təşkil etməklə nümayişkənara şəkildə növbəti təxribat əməli planlaşdırılır. Türkistan az xəbər verir ki, bu barədə Dövlət Sərhəd Xidmətindən məlumat verilib. Ermənistan tərəfini bu kimi təxribat məqsədi daşıyan və vəziyyətin gərginləşdirilməsinə xidmət edən əməllərdən çəkinməyə çağırırıq. Bir daha bildirir ki, mümkün təxribat əməllərinə görə bütün məsuliyyət tam şəkildə Ermənistan tərəfinin üzərinə düşəcəkdir, deyə məlumatda vurğulanır. Arayikdən ittiham, ruslar ərzaq ehtiyatlarımızdan istifadə edirlər. Qarabağ separatçılarının lideri Arayik Arutunyan rus sülh məramlarını ittiham edib. Konkret az xəbər verir ki, o sülh məramları onların qida ehtiyatlarından istifadəsinə görə qınayıb. Rus sülh məramları da qida problemləri ilə üzləşirlər və onlar da bizim cüzi ərzaq ehtiyatlarımızdan istifadə edirlər. Zaman-zaman müxtəlif xəritələr dərc etməklə elə bildik ki, tarixi bir iş görürük, amma əksinə Ermənistanı əhəmiyyətsiz vəziyyətə saldıq. Global İnfos xəbər verir ki, bunu Ermənistan baş naziri Nikol Paşinyan dünən keçirilən mətbuat konfransında deyib. Paşinyan problemləri həll etmək üçün daima Rusiyaya müraciət edilməsinin doğru olmadığını söyləyib. Mənə deyirlər ki, Azərbaycanın 86,6 min kvadrat kilometr ərazisini niyə tanımısan? Anlamırlar ki, bununla onlar da bizim 29,8 min kvadrat kilometr ərazidə torpaq bütövlüyümüzü tanımış oldular. Biz nə edirik? Xankəndidəkilər nə edir? Biz məsuliyyətimiz daxilində olan məsələləri necə həll etməli olduğumuzu özümüz anlamalıyıq. 30 ildir müstəqil olan dövlətik. Nə vaxta qədər Moskvaya yazıb zəng edəcəyik? Niyə elə ancaq Rus kralına məktub janrında çalışırıq? Moskvanın öz problemləri var. Azərbaycan ərazisində xarici qüvvələrin təsiri altındakı separatçılar sülhə əngəl törədir. Qarabağda yaşayan erməni əhalisinin reinteqrasiya proseslərinə mani olan separatçı dəstə və onun rəhbərləri gündə bir bəyanat verməklə diqqəti Qarabağı yönəltmək istəyirlər. Bir neçə gün əvvəl də onlar dünya dövlətlərinə, Qarabağdakı Rusiya sülh məramlarına beynəlxalq mandat verilməsi üçün müraciət ediblər. Ermənilərin bu addımı müxtəlif səviyyələrdə müzakirə olunub və birmənalı qarşılanmayıb.
Məsələ ilə bağlı konkret azı açıqlama verən politoloq İlyas Hüseynov bildirib ki, beynəlxalq mandat tələbi ermənilərin öz istəyi ilə deyil. Qarabağ iqtisadi rayonunda yaşayan ermənilərin Rusiya sülhməramlarına beynəlxalq mandat istəməsi əlbəttə ki, rəsmi Kreml tərəfindən idarə olunan prosesdir. Rusiya sülhməramlarının heç bir mandatı yoxdur və bununla bağlı müzakirələr isə uzun müddətdir davam edir. Burada rəsmi Bakının öz şərtləri və tələbləri var. Azərbaycanın qənaətinə görə Rusiya sülhməramları ilə bağlı mandat məsələsində Ermənistan heç bir yer almamalıdır. Çünki Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülhməramları ilə bağlı başqa bir dövlətin prosesdə iştirakı qəbul olunmazdır. Bu bizim üçün qırmızı cizgidir. Buna görə də mandat məsələsi uzanır və Rusiya sülhməramları da bu mandatsızlıqdan istifadə edərək müxtəlif hüquq pozuntuları da həyata keçirir. Eyni zamanda separatçıların Rusiya sülhməramlarına beynəlxalq mandat istəməsi Rusiyanın maraqlarını əks etdirir. Çünki onlar anlayırlar ki, 5 ilin tamamında Ruslar bölgəni tərk edəcək. Ermənistanın istəyinə görə beynəlxalq mexanizmdə bölgədə sülh təmin edilməlidir. Beləliklə, ermənilər prosesə beynəlxalq status qazandırmaq niyyətindədirlər. Azərbaycanın istəyi isə bundan ibarətdir ki, nəinki beynəlxalq qüvvələr, heç Rusiya sülhməramları da bölgədə gələcəkdə qalmamalıdır. Çünki sülhməramların regionda qalma niyyəti yalnız keçid dövrünü əhatə edir və bu keçid dövrü üçün bütün şərtlər təmin olunacaq. Hüquq və təhlükəsizlik məsələləri öz həllini tapacaq. Eyni zamanda məhz Bərdə-Ağdam-Xankəndi marşrutu üzrə həm Beynəlxalq Qırmızı Xaç Komitəsinin avtomobillərinin, həm də humanitar yüklərin, eyni ilə sülhməramların təminat avtomobillərinin hərəkəti rəsmi Bakı tərəfindən təşrif olunub. Vaxtı ilə Azərbaycanın ekspert camiyəsi, Laçın yolunun bağlanılması və bu yolda Azərbaycanın nəzarəti əldə olunmalıdır. Çağırışını edəndə bəziləri buna saymazyana yanaşır və bunu Azərbaycanın iradəsindən kənar qiymətləndirirlər. Amma Azərbaycan buna nail oldu. İndi əsas məqsəd Bərdə-Ağdam-Xankəndi marşrutunun işə salınmasıdır. Yaxın gələcəkdə bu yolun istifadə olunması Azərbaycanın növbəti prinsipial qələbəsi kimi dəyərləndiriləcək. Erdoğanın Zəngəzur açıqlamasından Nikoldan cavab. Bizim mövqeyimizdə dəyişiklik yoxdur. Axaras xəbər verir ki, bu sözləri Ermənistan başnaziri Nikol Paşinyan mətbuat konfransında Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğanın Zəngəzur dəhlizi ilə bağlı problemin Ermənistanla deyil, İranla bağlı olması barədə bəyanatı ilə bağlı sualı cavablandırarkən deyib. Bu bəyanatdan sonra biz öz mövqeyimizi və təsərrüatlarımızı təkcə tərəfdaş ölkələrlə deyil, Türkiyə ilə də bölüşdük. Ermənistan Respublikasının ərazisində heç bir dəhliz fəaliyyət göstərə bilməz. Brüsseldəki son görüşün yekunlarına dair bəyanatda deyildiyi kimi, Ermənistan ərazi bütövlüyü, suverenliyi və yurisdiksiyası çərçivəsində fəaliyyət göstərilməli olan yolları açmağa hazırıq. Paşinyan bildirib.